Hər il olduğu kimi bu il Ramazan bayramının tarixi ilə bağlı mübahisələr yaranıb. İrandan verilən fətvada deyilir ki, ay görünmədiyi üçün bayram aprelin 22-si olacaq. Qafqaz Müsəlmanları İdarəsi isə artıq bu haqda fətva verib. Qafqaz Müsəlmanları İdarəsindən bildirilib ki, bayram bugün aprelin 21-idir. Bu mövzuda sosial şəbəkələrdə və mediada fikir ayrılığına şahid oluruq. Müzakirələrə tanınmış din xadimləri və tanınmışlar da qoşulur. Mövzu ilə bağlı keçmiş meyxanaçı Elşan Xəzər açıqlama verib. O ölkədə bugün və sabah bayram olduğunu bildirib. Allah hər kəsin orucunu qəbul etsin. Bəzən insanlar bilmədikləri şeylərə müdaxilə edirlər. Axı ölkədə fətvanı mən vermirəm. Ay görünürsə necə oruc tutum? Yaxud görünmürsə necə tutmayım? Qafqaz Müsəlmanları İdarəsi fətva verdi ki, ölkədə bugün və sabah bayramdır. Mən kimsəyə deyə bilmərəm ki, bugün oruc tut və ya tutma. Bayramınız mübarək.